Hamıya salam. Növbəti unboxing videomuza başlayırıq. Bugün bizim... O nə idi? Bugün bizdə nə olacaq, nəyi qutusunu açacaq və sizə göstərəcəyik. Orxan bəy, zəhmət olmasa bizim bugünkü menyumuzda nə var, onu bizə göstərəsiniz. Bugün bu videoda sizə iki avadanlıq göstərəcəm. İki avadanlığın unboxingini eləyəcəm. Unboxingini. Niyə məhz bu... iki? Niyə məhz iki? İki dənə bəsdir. Bugünkü bizim sifariş etdiyimiz avadanlığımızın biri shoulder rig, biri isə bundan. RSZX. Belə bir şeydir. Özünüz gördünüz, mən bunu açacağım və göstərəcəm sizə. Access, yes. Mənim ingilisinin bir şikayəci daha. Demək, bugünkü bizim sifarişlərimiz bunlardır və biz videomuza başlayırıq. Başlayaq bundan. Bu nədir? Bunun adı nədir? Bu shoulder rig'dir. Səsində xış-xış getmədi. Okay. Shoulder rig nə üçün lazımdır? Çəkiliş vaxtı bir balaca əsmənin qarşısını alır. Siz rahat çəkiliş eləyə bilərsiniz. Bu arada biz Indibox studiyodayıq hal-hazırda. Bəli, indi baxın açılışı nə deməkdir? İndi bax, gör qaqanla ağıracaq. Belə bir açılış olar. Qutumuzu açaq. Korobkada başqa heç nə yoxdur. Hə, deməli, bu, həmişəki kimi içində belə bir vərək, kitab, list çıxır həmişəki kimi. Bu bağlamada bunun olması çox vacibdir. Çünki, niyə? Ona görə ki, bizim qonağımız var. Çünki bunu açandan sonra siz heç bir şey başa düşməyəcəksiniz. Bunu necə eləmək olar, bunu necə yığmaq olar. Bu dəqiqə mən özüm də bilmirəm. Bunu mənə Orxan bəy kömək eləyəcək yığaq. Bunu yığaq burada göstərilənlər kimi və görək nə olacaq. Deməli, burada belə bir keçid var, onu səhv bağlamışam, təzdən açmalıyam. Qutardıq. Geriyə belə bir bağlamaq üçün, fotoaparatı riqə bağlamaq üçün belə bir şurup deyim, belə bir şey qaldı. Fiksator. Belə bir fiksator qaldı və altı yürşəli açar qaldı. Belə bir riq əmələ gəldi. Deməli, bu riqlərin hər cür qiymətə olanı var, baha da var, ucuz da var. Biz elə də bahalısını almadıq. Bizim aldığımız riqin adı Optikadır. Optika CXS2. Optika CXS2. Bahalı ilə ucuzun nə fərqi var sualını versəz, mən düzün desəm o qədər də belə anlayışım yoxdur riqdən. Yəni, onların fərqini deyə bilməyəcəm sizə. Amma bahalıların şəklini görürsünüz burada. Üstündə bağlamaq üçün, nə bilim, monitoru, işığı bağlamaq üçün əlavə şeylər olur. Hansı ki, bunu da eləyə bilərik onu. Yəqin ki, onlar daha rahatdır. Biz onu elə də vacib bilmədik ki, daha bahalısını alaq. Biz aldığımız riqin qiyməti 89.95 dollar, yəni 90 dollar civarındadır. Rahatdır, çiynə rahat oturur. Deməli, burada... Keyfiyyət nədir, xoşuna gəlir? Keyfiyyəti yaxşıdır. Keyfiyyəti yaxşıdır. Biraz tık-tık-tık boşluq var. Amma tam sıxmamışam bütün açarlarını. Ona görə hamısını sıxsam, məncə o aradan gedəcək. Burası yumuşaq materiallar, hansı ki çiyini ağrıtmayacaq və əl tutmaq üçün də əl tutduğumuz yerdə yumuşaq materialdan istifadə edilib. Yəni, kameranı qoyub rahat saatlarla çəkilişinizi edə bilərsiniz, hansı ki çiyinizi ağrıtmayacaq. Amma kameranın ağırlığından da əlbəttə ki, çox şey asılıdır. Belə, bu qədər. Optika CXS2. Keçirik ikinci avadanlığımıza. İkinci avadanlığımız nədir? Bəyəx mən sizə göstərdim. Belə bir handledir. Dual handle, iki əlinlə tutmaq üçün bir avadanlıqdır. Nə üçün lazım olur belə bir şey? Gimbaldan istifadə eləyənlər bilir ki, gimbal bir əlinlə tuta bilirsiniz. Ola bilir ki, o gimbalların üstündə Jion 2-nin, Crane 2-nin üstündə əlavə də 2-nin yoxsa 1-in üstündə əlavə olur dual handle və Moza'da var əlavə handle. Amma biz gimbaldan istifadə eləyərkən, əgər qaçırsansa və yaxud da nə bilim gəzirsənsə, aşağı-yuxarı, gimbalın aşağı-yuxarı getməsinin qarşısını ala bilmirik, qaçılmazdır və hərəkət eləyəndə gimbalın üstündə kameranı bağlayanda çəkilir zamanı yəqin ki, hiss eləmişsiniz. Çox adam əgər ona fikir verirsə, hiss eləyir ki, görüntü yavaş-yavaş aşağı-yuxarı gedir.
O aşağı yuxarı getməməsi üçün belə bir yaxşı oğlanlar və qızlar oturub belə bir şey icad ediblər ki, bunu yaradaq və onu aradan qaldıraq. Mən bunu açıb indi sizə göstərəcəm. Bunun adı DF Digital Photo Aries Z-Axis Spring Dual Handle. Uzun bir adı var. Bir ecdən almışıq. Mən bunu yerləşdirəcəm linkini videonun altında. Oradan baxa bilərsiniz. Qiyməti $166. İstifadə eləyəcəm, göstərəcəm sizə. Əgər sizin işinizə yarayacaqsa, əlbəttə ki, alıb istifadə edə bilərsiniz. Burada nə var? İlk qutunu açanda belə bir şeylə qarşılaşırıq. Burada əlavə 6 guşəli açar var. Belə bir şey var. Bu nə üçündür? Bunu da sizə göstərəcəm. Lazımlı şeydir mütləq. Mən bunu görəndə sevindim. Buna sevinmədim, amma buna sevindim. Bu 1, bu 2. Bunun içində purjum var. Gördünüz? Burada purjum var. Bunun ikisinin də biz bağlayırıq gimbala və hərəkət eləyəndə bu purjumlar vasitəsilə o gimbalın aşağı yuxarı getməsinin 90% deyə bilərəm ki, qarşısını alır. 100% almır. Amma 90% alır. Belə, indi mən bunu, deməli, burada əlavə nə var? Bu iki handledan başqa, Orxan bəy telefona cavab versin. Bu iki handledan başqa belə bir şey var, hansı ki gimbalın ortasına bağlanılır və burdan da bu əlavə əl tutmaq üçün nələr bağlanılır? Onlar bağlanılır. Bəli, nədir o? Handled. Handle da ingilisin dələsində, Azərbaycanda elə əl tutxacı kimi bir şey gedir. Ruçka, bəli, ruçka da rusundadır. Deməli, bu nə üçündür? Tək biz DJI Ronin-dən S-dən istifadə edirik, DJI S Ronin-dən istifadə edirik. Lakin bu, Jion Crane 2-yə də gedir. Onların, deməli, tutmaq üçün yerləri belə bir şeydir, hansı ki nə yumrudur, nə dörd küncdür, sırf belə bir şeydir. Və bunu da bura yerləşdirib, daha da məsafəni kiçildə bilərik, belə. Mən indi bunu gimbalın üstünə bağlayacağım və sizə göstərəcəm. Qabıda başqa heç nə yoxdur. Bəli, bu bizim gimbal. DJI S keçən verilişlərdə sizə göstərmişdim və üstündə bizim 63-63-00 kameramız. Mən vlogu bu kamerayla çəkirəm. Məsləhət görmüşəm sizə keçən videolarda. Məsləhətli kamerada istifadə edə bilərsiniz. Sony Alpha 63-00. Mən nəyi nəzərdə tuturdum? Siz bir əllə bunu götürüb çəkiliş eləyəndə qaçanda, yəni əlinizi maksimum düz saxlaya bilməyəcəksiniz və aşağı-yuxarı hərəkət edəcək. Aşağı-yuxarı hərəkət eləyəndə, bunu indi qoşun, vertikal vektorun stabilizasiyasını təmin edir. Alim dilində desək, bəli, artıq işlək vəziyyətdədir. Yəni, siz çəkiliş eləyəndə bu sizin hər tərəfli stabil saxlamaq üçün əl verir, Ronin, yəni sizə kömək olacaq. Amma siz qaçanda görürsünüz ki, bu da aşağı-yuxarı gedir və bunun qarşısını almaq olmayacaq. Bunun üçün isə belə bir gözəl avadanlıq var. Bunu bağlayandan sonra artıq bunlara keçə bilərik. Səhv bağladım, bunu. Səhv bağlamışım, özürlü sahib. Yəni, belə bağlayanda, hansı ki bu aşağıdan tutur. Bunu əslində açıb belə də tuta bilərsiniz, amma belə bağlayanda bu artıq yuxarı getmir və fix istifadə edə bilərsiniz. Sadəcə bir əlin yerini iki əlin tutacaqsınız. Lakin mən bunu açım, aşağıdan bağlasam. Bu arada bizim kameramız da elə də ağır deyil. Yəni, ağır kamera olsa bu daha çox işə düşür. Belə. Fikir verirsiniz, yəni bayaqki vəziyyətdə mən qaçanda bu, bax, belə tutub qaçsam aşağı-yuxarı gedirsə, mən bunlardan tutub qaçsam, kamera tam olaraq ortada qala bilər. Yəni, biraz vertikal xətti stabil saxlamaq hüququ daha da çoxalır. Biraz bunun imkanı. Fikir verirsiniz, əllər hərəkət edir, amma Ronin qalır. Bu arada, bayaq bunu dedim sizə, buna çox sevindim ki, belə bir şey var içində. Bu nə üçündür? Siz gimbaldan istifadə edən vaxt buna əlavə monitor və yaxud da işıq və yaxud da mikrofon bağlamaq istəyəcəksiniz, əlbəttə ki, lazım olur. Lakin belə bir avadanlığa fikir versə, yəni transformer kimidir. Yəni buna heç yerdən nəsə bağlamaq mümkün deyil. Lakin bunun sayəsində siz bura bağlayıb, bunu bura bağlayıb, bunun üstünə monitor, işıq və yaxud da
mikrofon rahatlıqla bağlaya bilərsiniz və istifadə edə bilərsiniz. Bu avadanlığın özəlliklərindən biri də odur ki, görürsünüz burada belə bir açar var. Siz bunu açıb aşağı eləyib, yəni belə də tuta bilərsiniz. İstər belə, istər belə, sizə necə rahatdır, istər lap belə tutun, necə rahatdır, elə də istifadə edə bilərsiniz. Bir şey də nəzərinizə çatdırım ki, görürsünüz ki, burada da belə bir şey var, hansı ki açıb bağlayır. Bu nə üçündür? Bu, bu avadanlığın daxilindəki purjunun zəiflətmə və gücləndirmə funksiyasına oynayır. Açanda purjun biraz zəifləyir. Yəni, siz gimbalın üstündə daha yüngül kamera bağlasaz, bunu biraz yüngülləşdirə bilərsiniz ki, avadanlıq ağırlıq çox azdır və rahat istifadə edəsiniz. Lakin gimbala böyük çəkili kameralar və yaxud da objektiv ola bilər, bağlaya bilərsiniz, ağır çəkili ola bilər. Onda siz bunu sıxırsınız və purjun bərkiyir, rahat istifadə edirsiniz. Korobkadan əlavə belə bir şey də çıxmışdı, hansı ki bu avadanlığın tam ortasında yerləşirdi. Mən bilmirəm bu nədir. Əgər kimsə bilirsə, bunu necə istifadə edə bilərik, şərh bölməsində yaza bilərsiniz və bunu yəni biz nədənsə istifadə, yəni bu bizə çox lazımlı bir şey ola bilər. Bugünkü unboxing videomuz burada yekunlaşır. İki avadanlıq aldıq və qutu açma prosesini sizə göstərdik. Biri dual handle 250 daxili purjunlu avadanlıq və digəri isə shoulder rig oldu. Əgər sizə belə bir şeylər lazım idisa, rahatlıqla hər ikisini məsləhət görə bilərəm, alıb istifadə edə bilərsiniz. Əgər bilirsinizsə, bu iki cihazı Azərbaycan dilində tam olaraq necə adlandırmaq olar, bir və yaxud da iki sözlə necə adlandırmaq olar, yaza bilərsiniz şərh bölməsinə və bizi də feyziyab edə bilərsiniz. Sağ olun, görüşək.